gəlirlər, baş verirlər. Gəl bura. Polislər imkan verilmirlər. Burada belə qərarı gəldi. Biraz 28-in qarşısından hara qədər gedə bilərsə gedərik. Aksiyanın tələblərini deyin, xanım. Aksiyanın tələblərini. Öldürmə, azad et. Öldürmə, azad et. Azad et. Azad et. Azad et. İtələmə, itələmə. Oradan yiyor. Yok, yoldan geçti. Hayır, yoldan sürsün. Aparın ora, o bu saat kapı. Gatı, gatı. Sayın İslam ne azası? Sayın İslam ne azası? Sen, sen. Почему мы не можем говорить о том, что происходит? Конституция дает нам это право. Дайте людям говорить о том, что происходит. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü. Birinci Qarabağ müharibəsi qazisi Salih Rüstəm niyə azadlıq tələbləri ilə 28 may ərazisində PTSR xidmətinin yaxınlığında aksiya keçirilən cəbhəçi fəallar Füzəli Əmirova, Natalya İorina, Gülnara Rəhimova, Sevil Muradova və Afaq Cəfərova saxlanılıb. Thank you.
Al sana, bu da miting sor. Saxlanılan şəxsləri hara aparmısınız? Məlumat verə bilərsiniz bununla bağlı? Saxlanılan şəxsləri hara aparmısınız? Cavab verə bilərsinizmi? Saxlanılan şəxsləri hara aparmısınız? Deyə bilərsinizmi? Saxlanılan şəxsləri hara aparmısınız? Məlumat verə bilərsinizmi? Hansı polis verməsinədirlər? İşimlə məşğul olan vətəndaşları hara aparmısınız? Lazım olan yer haradır? Biz möhkəm danışın da. Orada avtopat olur, sinirlə müqbədən. Yəni, daha bezir, zəkən məkəliyəm. Polislər aksiya iştirakçılarını hara apardılar, barədə heç bir məlumat vermir. Tamam. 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 Tamam